Yox, Biz üçün nə edə bilərik? heç nə. Mən 99-cu ildə Yasin surəsini oxuyuram evimdə, öz dilimizdə. Oxuyuram, bu adanalar mı oxunur bu dualar ölülərə? Mən də oxumuşam o qədər. Oxuyuram, oxutturmuşam daha doğrusu, oxumamışam. İndi 99-cu ildə əlimə alıb Yasini oxuyuram. Oxuyuram ki, yəni sən göndərilmiş doğru yoldasan, sən yolundan azmışları doğru yola yönəldənsən, biz yolundan azmışların, indi qısa şəhrini inşa eləmişəm, onu deyirəm. Onların deyir, yolundan azmışların deyir, boyunlarına boyunduruq saldıq, qulaqlarına qurğuşun tökdük, gözlərindən pərdə astıq. Onlar durduqları yerdən tərpənməzlər, anlamazlar. Oxuyuram, deyirəm, ay Allah, bunun ölüyə nə dəxli var 99-cu ildə. Bir də oxuyuram, sonra deyirəm, yox, bu yanlışdır burada nəsə. Hələ o vaxtı mən bu qədər hikməti hələ bilmirdim. Quranın sinəsini mən bəlkə bir, nə qədər deyim, kitab gözdən əliyib, onların içlərindən bu müdriklərin sinəsindən açarları bir-bir götürüb, əvvəl Tevrat, Zəbur, İncil, sonra Quranın sinəsinə lap sonda gəldim, çıxdım. Yasin surəsinin ölü ilə heç bir əlaqəsi yoxdur. İnsana yaşamaq həyatı bu dünyada verilir. Quranın içərisində aydın fikirlərdir. Biri ölür, digəri həyata gəlir və biz öldükdən sonra bir daha dirilməyəcəyik. İndi bir dərindən düşünün. Bax, insanın canı təhvil verdi. Can Allahın zərrəsidir. Demirik can öldü, deyirik can verdi. Təhvil verdin, bitdi. Bədən biraz qalır, saxlaya bilərsən bu bədəni. O deyirlər, beyin filan kəsin, beyni filan, nə bilim, dərəcə. Əgər o dərəcədirsə, bu can çıxandan sonra beyin işini görmür, görə bilmir. Beyin bir uc qatıqdır. Hər kəs hər şeyi təyin edən ruhdur. Ruh da Allahın zərrəsidir. Getdi mi can? Çıxdı mı bədəndən? 3 gündən sonra sən bədən bunu saxlaya bilərsən mi? İydən qoxdan başın götürüb qaçmağa yer axtararsan. Məcbursan aparıb bu cəsədi torpağa qoymağa. Torpağa da qoyandan sonra, bir müddətdən sonra sümük ətdən ayrılır, bu çürüyür, torpağa çevrilir, qalır sümük. Bax, o sümüklə o dünya nə dünya? Özünüz bir analiz eləyin də. Yasin də onu kimi. Oxuyursan, bu gələn adamın, doğru yolu göstərənin, doğru yolu göstərənə verilən hökmlərdir. Sən bunu edəcəksən. Bunu ölüyə nə dəxli var? Heç bir dəxli yoxdur. Avvam yoldur. Bu avvam yolu da bu namaz əhli deyir, gedək. Getsən get, mən getmirəm. Yolun açıq olsun. Və sonra. Bu da burası.